2023-cü ilə qədəm qoyduq və bütün mədəniyyət ocaqlarımızda bayram abuhavası yaşanır. Nəinki geridə qoyduğumuz, həmçinin yeni ilin ilk həftəsində nəzərdə tutulan mədəni tədbirlərin demək olar ki, hamısı məhz yeni ilin gəlişinə həsr olunub və əsasən uşaqların ürəyincədir. Elə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının hazırladığı bayram sovqatı da. Qışın gəlişi uşaqlar üçün yeni il şənliyi, şaxta baba, qarqız, yolka və hədiyələr deməkdir. Teatr binalarında və şəhərimizin mədəniyyət ocaqlarında sevilən aktorların ifasındakı şənliklər isə uşaqların bayramını unudulmaz və yadda qalan edir. Salam uşaqlar! Necəsiz? Yeni iliniz mübarək olsun! Bayrama xüsusi hazırlaşan teatrlar və mədəniyyət ocaqlarımız yeni ilə bir-birindən maraqlı layihələr hazırlayıb. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının səhnəsində uşaqların qış tətili günlərində maraqlı və macəra dolu yeni il şənliyi və Məlik Məmmədin nağılı nümayiş olunur. Məlik Məmməd adlı 3 oğlu varmış. Tamaşada yeni il bayramının rəmzləri olan Şaxta Baba, Qarqız və balacaların sevimli nağıl qəhrəmanları onları duzlu məzəli söhbətləri ilə əyləndirir və sonda hədiyələrlə sevindirir. Hazırlanan bayram nağıl tamaşanın quruluşçu rejissoru əməkdar artist Nicat Kazımov və Mehman Fətullayevdir. Nağıl səhnə əsərində rolları əməkdar artistlər Mehriban Xanlarova və Mətləb Abdullayev, aktorlar İlçin Əfəndi, Corc Qafarov, Şəhla İsmailova, Rada Nəsibova və digər aktorlar ifa edirlər. Qeyd edək ki, yeni il şənliyi Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında dekabrın 30-dan etibarən nümayiş olunur və yanvarın 5-inə dək davam edəcək. Tamaşalar saat 11, 13, 15 və 17-də oynanılır. Sumqayıtda fəaliyyət göstərən Günəşim Kukla Teatrının nəzdindəki Əmanət Xor kollektivinin üzvləri üçün yeni il şənliyi keçirilib. Qeyd edim ki, artıq 9 aya yaxındır ki, fəaliyyət göstərən Əmanət Musiqi kollektivinin üzvləri 44 günlük vətən müharibəsinin şəhid və qazilərinin övladlarıdır. Sumqayıt şəhərində fəaliyyət göstərən ilk özəl Günəşim Kukla Teatrı Gənclər Baş İdman İdarəsi ilə birlikdə şəhid və qazi övladlarından ibarət Əmanət Xor kollektivi üçün yeni il şənliyi təşkil etdi. Bayram sovqatı isə Günəşim Kukla Teatrının yaradıcı heyəti tərəfindən oynanılan Pıspısa xanım və Mızmız bəy tamaşası eləcə də müxtəlif hədiyələr oldu. Ona da qeyd edək ki, yeni il şənliyi zamanı Sumqayıt Regional Mədəniyyət İdarəsinin 4 saylı Diyarşünaslıq klubunun üzvlərinin rəsimlərindən ibarət sərgidə təqdim edildi və klubun üzvləri də həmçinin müxtəlif diplom və fəxri fərmanlarla təltif olundular. Qeyd edək ki, şəhid və qazi övladlarından ibarət Əmanət Xor kollektivi vətən müharibəsindən sonra Sumqayıtdakı Günəşim Kukla Teatrının nəzdində yaradılıb. Kollektiv 25-ə yaxın 6 yaşdan 15 yaş arasında olan uşaqlardan ibarətdir. Xor kollektivinin repertuarında bir çox mahnılar var. Bunlardan biri isə onlar üçün xüsusi hazırlanmış. Musiqisi Aygün Səmədzadəyə, sözləri isə Baba Vəzir oğluna aid Zəfər balalarının himnidir. Paytaxt Bakıda olduğu kimi 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə bölgələrimizdə də maraqlı konsert proqramları təşkil olunub. Yevlax şəhərindəki Heydər Əliyev xiyabanında 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl münasibəti ilə möhtəşəm bayram konserti keçirilib. Yevlax şəhər icra hakimiyyəti başçısı aparatının kollektivinin, rayonun idarə, təşkilat, elm və təhsil müəssisələrinin, gənclərin, veteranların və ictimaiyyət nümayəndələrinin, minlərlə sakinin iştirakı ilə keçirilən konsertdə əsl bayram abuhavası yaşanıb. Bayram tədbirində qeyd olunub ki, Dünya Azərbaycanlıların Həmrəylik Günü ölkə hüdudlarından kənarda yaşayan soydaşlarımız tərəfindən
iftihar və qürurla qarşılanır. Ölkəmizdən kənarda yaşayan soydaşlarımız Vətən müharibəsi zamanı dünya azərbaycanlılarının qürur ünvanı olan Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında sıx birləşdilər. Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması işində fədakarlıq göstərdilər. Bu da şanlı zəfərimizə layiqli töhfə oldu. 44 günlük vətən savaşı həm də xalqımızın milli həmrəyliyinin ən mükəmməl nümunəsini yaratdı. 2 saata yaxın davam edən bayram konsertindəki tanınmış incəsənət xadimlərinin çıxışları sakinlər tərəfindən böyük alqış sədaları ilə qarşılandı. Tədbir möhtəşəm atəşfəşanlıqla başa çatdı. İcra başçısı şəhid övladını qucağına alıb, şəhid anaları ilə qol qaldırıb rəqs etdi. Görüntülər İsmailıda keçirilən bayram tədbirindəndir. İsmailı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günü və Yeni il münasibəti ilə möhtəşəm bayram konserti keçirilib. Bayram tədbirində rayon rəhbəri, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, müharibə iştirakçıları, təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri, rayon ağsaqqalları və gənclər iştirak ediblər. İlk olaraq vətənimizin azadlığı uğrunda canını fəda edən igid oğullarımızın, şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Allah rəhmət eləsin. Tədbirdə çıxış edən icra hakimiyyətinin başçısı Nahid Bağırov Həmrəylik gününü tarixindən əldə olunan qələbənin önəmindən danışıb. 2023-cü il rayonumuz üçün çox böyük uğurlu il olacaq. Bu zavodlardan əlavə başqa bir iki böyük zavodumuz da təhvil veriləcək. Bundan səvayı rayonumuzda ən böyük 2000 məktəb yenidən inşa olunub, ballarımıza təhvil veriləcək. Daha sonra şəhid Sübhi Mürsəliyevin anası Cəmilə xanım çıxış edərək, bu bayramı bizə yaşadan hər bir şəhidimizə Allahdan rəhmət diləyib, xalqımızın birliyi və bərabərliyinin daim olacağını vurğulayıb. Nə qədər köyrəlsək də qürur vericidir. Onlar həmrəy oldular. Həmrəy olduqlar kimi, torpaqlar geri aldıqlar kimi biz də həmrəy olub bu günlərimizi qeyd edirik. Allah bu günləri təşkil edən hər bir kəsdən razı olsun. Allah hər birinə rəhmət eləsin, qazilərə can sağlığı, veteranlara can sağlığı versin. Səhhətlərinə tez bir zamanda qayıtmaqlarını diləyirik. Şəhid anası Sənubər ana isə səsləndirdiyi şeirlə hər kəsi kövrəldib. Onun şeiri alqışlarla qarşılanıb. Elə vətən müharibəsi iştirakçıları da bu günü özlərinə məxsus şəkildə qeyd ediblər. Özbəkistanda fəaliyyət göstərən Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günü və Yeni il bayramı münasibəti ilə tədbir keçirilib. Özbəkistanda 2022-ci il üzrə Azərbaycana dair keçirilən müsabiqənin qaliblərinin adları açıqlanıb və onlara mükafatlar təqdim olunub. Özbəkistanda dünya azərbaycanlıların həmrəliyi və yeni il bayramı münasibəti ilə mərasim keçirilib. Azərbaycana dair müsabiqənin qalibləri mükafatlandırılıb. Özbəkistandakı Heydər Əliyev adına Mədəniyyət Mərkəzində keçirilən tədbirdə Azərbaycanın Özbəkistandakı səfirliyi, Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyəti, Özbəkistan Jurnalistlər Birliyinin rəhbərliyi, Özbəkistanın elm, mədəniyyət, incəsənət və digər tanınmış xadimlər iştirak ediblər. Əvvəlcə qonaqlar ümummilli lider Heydər Əliyevin Mədəniyyət Mərkəzinin qarşısındakı abidəsi önünə gül çiçəklər düzüb xatirəsini ehtiramla yad ediblər. Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov giriş çıxışında Azərbaycanlıların Həmrəylik günü haqqında məlumat verib. Sonra müxtəlif nominasiyalar üzrə Özbəkistanda 22-ci ilə dair Azərbaycanla bağlı elan edilən müsabiqənin qaliblərinin mükafatlandırılma mərasimi keçirilib. Qeyd edək ki, Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin elan etdiyi müsabiqənin qaliblərinə fəxri diplom və pul mükafatları təqdim olunub. Bundan sonra Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən hazırlanan bayram konserti təqdim olunub. Konsert proqramında Azərbaycanın və Özbəkistanın tanınmış müğənniləri çıxış edib. Kakəb Əliyev adına Azərbaycan qızları rəqs ansamblının üzvləri isə milli rəqslərimizi oynayıblar.
Bakı Dövlət Sirki də bayram sovqatını hazırlayıb. Belə ki, məhz bu məkana üz tutan tamaşaçılar üçün dünya sirk ustalarının ifasında Güzgülərin Dünyası adlı macera dolu maraqlı bir şov proqram təqdim olunacaq. Ən böyük pişi cinsi hesab edilən 3 Maine Coon və daha bir neçə 4 ayaqlı artistlər Bakı Dövlət Sirkinin qırmızı arenasına çıxdı. Altı pişikdən ibarət bu nömrə Bakı Dövlət Sirkində dekabrın 17-sindən etibarən təqdim edilən Güzgülər Dünyası adlı beynəlxalq sirk proqramının yalnız kiçik bir hissəsidir. Güzgülər Dünyası adlı şov layihənin özünə məxsus özəllikləri var. Biri-birindən maraqlı rəngarəng nömrələr xeyir və şər arasında gedən mübarizəni əks etdirir və qeyri-adi süjet xəttə və maraqlı performansa malikdir. Azərbaycan, Rusiya, Belarus, Kuba və Almaniyadan olan məşhur sirk ustalarının ifasında təqdim edilən şov fərqli dekorasiyalarla, fərqli musiqi tərtibatı və işıq effektləri ilə, həmçinin aktorların yeni kostyumları ilə tamaşaçıların gözünü oxşuyur. Hava gimnastların qeyri-adi trükları, rəngarəng rəqslər, klonların yumor dolu çıxışları, balet şovusu və transformasiya illüziyası kimi müxtəlif nömrələr sirk proqramını daha da zənginləşdirir. Yanvarın 8-nə də davam edəcək yeni il şovsunun hekayəsində şər qüvvələri ilə xeyrxalq şahsadənin mübarizəsindən bəhs olunur. Bundan başqa Bakı Dövlət Sirki uzun illərdən sonra Qarabağ atlarının çıxışı ilə milli sirk nömrəsini də hazırlayıb. Proqramların təşkilatçısı Azərbaycanlı sirk ustası Allahverdi İsrafilovdur. Afişanın 2023-cü ilin ilk gününə təsadüf edən buraxılışında sizi keçirilən və keçiriləcəyi maraqlı yeni il tədbirlərin xülasəsi ilə tanış etdik. Mən də öz növbəmdə Afişa kollektivinin adından hər birinizi 31 dekabr Dünya Azərbaycanlıların həmrəylik günü və yeni il münasibəti ilə təbrik edirəm. Nəinki bayram günlərində, həyatınızın hər bir günündə xoşbəxt və həmrəy olmanızı arzu edirəm. 2023-cü ilin uğurlu və düşərli olması diləyi ilə hələlik.